2003-yili Amerika Disney şirketi Karbi Deniz Qaraqçılığı namlıq bir film işləb çıxadı. Bu film hazırı qədər 5 bilim işləngən bulub, körümüllə arasında intayın alqış qırışdı. Şundaqla Oscar mükafatı qırışdı. Umumi paydası 4.7 milyard Amerika dolarına yetti. Bu filmin utuq qazınışının asaslıq səbəblərdən biri başrolçi Jack Sparrow'un obrazı idi. Amma bu yerdə biz bilməydiğən mondaq bir mühim nöqtə var. O bosumu filmdəki başrolçi Jack Sparrow'un İngiliyə təxtini titrətkən nurğun musulman və yahudilərini İspaniyanın zulmüdən qutuldurğan bir musulman ingilis komandan ikənliki. Tövəndə biz bu unutulğan Müslüman komandanımızdan tanışıp çıkınız. Əsəsmi Jack Ward. Quşlağı boğan məbdullu qoylan Jack Sparrow və Jack Brady deyib tunulğan. Miladiyə 1553-cü ili Əngiliyənin dəniz sahili rayonu tuğulğan. 1588-cü ili İspaniya Əngiliyəgə Armada uruşunu qozğan qədər biliqçilik qoylan şoğullanıdı. Armada uruşu başlanışılan Əngiliyə xanışı 1. Elizabeth'nin ruhsatı ilə İspaniya kimilərgə qarşı dəniz qaraqçılığından şoğullanıb ən xətərli qaraqçı degan namı ilə tunuludu. 1603-cü ili 1. Elizabeth'dən kim 1. James'nin təxtə çıxışı ilə Əngiliyə bilan İspaniya oturusda tinçlik kilişimi tüzülüb Uruş toxtutuludu. Bıraq Jack Sparrow'un adamları toxtaşını rədd qılıb, Əngiliyənin ruxsatsız qaraqçılığını davamlaşdırıb verirdi. Jack Sparrow Əngiliyənin onu prosat tapsla yuxutu etdiqallıqını hiss qılıb, şu ili Əngiliyə xan cəmiyyəti dəniz qoşunuğa kirib, vəzifə təşkil başlaydı. İki həftədən kin Jack Sparrow və 30 nəfər səbdaşları birləşib, Əngiliyə xan cəmiyyətinin kiçik paraxutunun birini bulab qaçıb, Əngiliyə xan cəmiyyətinə düşmənlikini ilan qılıdı. Şunundan kin Jack Sparrow'un səbdaşları Jack Sparrow'u özünə başlıq qılıb saylaydı. Bu tarixdəki dəniz qaraqçılığının tunca qıtım özünə başlıq saylaşı şundaqla bir başının astığı toplu Jack Sparrow dəniz qaraqçılığını kən küləmdə başlayıb nurğun hərbi paraxutlarını qolğu çürüdü. Ula qolğu çürgən Fransiyanın çoğun paraxutu ulanı texim küşləndirib ötüdü. Jack Sparrow Tunus hakimi Osman Dayı ilə Osmanlıyla dəniz qoşunuğa Avropağa qarşı yardım qılış. Onun bədiliga Tunusdakı portunu bazı qılıb işlətiləş üçün ittifaq tüzüdü. Jack Sparrow bu şəkildə qaraqçılığını 2 il davamlaşdırğandan kən Angliya padişahı xət yazıb padişah keçirməni tələb qılıdı. Əfsus tələbi kəskin rədd qılındı. Jack Sparrow Ərəb dövlətləri, yəni şu vaxtdakı Osmanlıların ən güclü vilayətlərindən biri olan Tunus qılıdı. Osmanlılar xilafətinin Tunusdakı hakimi Osmanday Jack Sparrow və adamlərə məngülük panahlıq verirdi. Onlar müsəlmanlar ilə orlaş yerində müsəlmanların ulağı olan muamilisi və əxlaqından təsirlənib Jack Sparrow və qoşulları qoşulub müsəlman boğanlığını elan qılıdı. Bu müsəlmanları intayın xoşal qılıdı. Amma Angliya Jack Sparrow'un müsəlman boğanlığını bir rəsvaçılıq, türkün dininə girib murtad boğanlıq deyə elan qılıdı. Ədib və yazğıçılar şeir məqalələrdə hər xil töhmətlər bilan hücum qılışğa başlaydı. Jack Sparrow'u məsxərə qılıb türkə özgərgən xristian namlıq dramalar oynanırdı. Jack Sparrow İslam kirişini ilgiri zaboy adam bulup İslam kirgenden kin haraqını pütülleyi taşlap ismini Yusuf Reis gözgertirdi. İtalyalik çirkaudun kaçıp Müslüman boğan Yasemina isimlik bir ayal bilen toy kılıdı. Jack Sparrow korkmazlıkı, akıllıklıkı ve batırlıkı bilen Osmanlı'yla deniz koşunuğu koşulup İspanya zulümüden kaçıp gelgen Müslüman ve Yahudilerini kutkuzuş için uruş katlanıdı. Uzak ötmeyi Müslümanlar arasında uruş tükürsetken batırlıkı tıllada dastan buludu. Avrupa'da Xuddi Barbarossa tılgılınsa korkunç baskandak Jack Sparrow tılgılınsa mı korkunç basıdığın halet kilidi. Miladiye 1622-ci ili Tunus tükuyudu vapat buludu. Filmde naiti vahşi, mecusi şekilde körüstülgen Osman ilanın meşhur komandallarıdın biri Xayruddin Barbarossa rastlı filmde körüstülgendek vahşi adam mı? Eğer tefsiratı kızıksanız, dikkatiniz kiler ki sanımızda olsun. خالد في البر كان ليس حقا في البحار كان حوتا بربروسا اذكر الصديق فخرا